Tovuz rayonunda 10 yaşlı Nərmini uğurlayaraq qətlə yetirib miydini yandıran şəxs saxlanılıb. Qafqaz İnfonun əldə etdiyi məlumata görə Baş Prokurorluq, Dövlət Təhlükəsizlik Xidməti və Daxili İşlər Nazirliyinin birgə apardığı istintaq nəticəsində cinayəti törədən şəxs müəyyən edilib. O artıq saxlanılıb. Məlumatə görə Həmin şəxs Nərminin qohumu olan bir kişidir. Günərzində dövlət qurumlarının məsələ ilə bağlı rəsmi məlumat yayacağı gözlənilir.